Türkiyənin Antaliya şəhərində 7 yaşlı uşaq 8 yaşlı qardaşını gülləliyərək öldürüb. Son xəbər Az Türkiyə mətbuatına istinadən xəbər verir ki, Dəryə və Berat cütlüyü 3 az yaşlı övladlarını evdə qoyub marketə gediblər. Validenlərinin marketdə olmasından istifadə edən iki qardaş atalarının silahı ilə oynamağa başlayıblar. Onların silahla oyun oynaması qanla bitib. Belə ki, oyun zamanı tətiyə toxunan 8 yaşlı qardaşı Yusifin ölümünə səbəb olub. Silahdan çıxan güllə Yusifin boğazına dəyib. Partlayış səsinə eşidən eyvana çıxaraq kömək istəyib. Qonşular polisa və təcili tibbi yardımın xəbər veriblər. Hadisə yerinə gələn təcili tibbi yardımın Həkimləri Yusufun öldüyünü bildirib, marketdən evə qayıdan oğlunun öldüyünü eşidən zaman ürəyə gedib